inhisarçı olasan, bütün uçuşlara, yerüstü xidmətlərə nəzarət edəsən, qiyməti kəllən sarxa qaldırıb bilet satasan, amma yenə də zərərlə ziyanla işləyəsən. Söhbət analoğu olmayan azaldan gedir. Unikal xəbər verir ki, bunu iqtisadçı Natiq Cəfərli deyib. Ekspert bildirib ki, şirkət 2020-ci ilik 76 milyon 415 min manat xalis zərərlə başa vurub. Halbuki 2020-ci ildə azal, hökumətdə COVID-19 ilə əlaqədar olaraq 232 milyon 82 min manat subsidiya alıb. Bundan başqa azalın 2,2 milyard manat borcu da var. Əsas borc dövlətə Maliyyə Nazirliyinədir, yəni ölmüş puldur. Bu vəsaiti azal heç qaytarmayacaq. Bir müddət sonra borclar silinəcək. Bunun bir adı var. Oğurlu, talantlı, qeyri-effektiv idarə etmə. 44 günə işğalçılara qalib gələ bildik. 344 aydır şirkət yaranından bu günə kimi bir tək azala qalib gələ bilmirik, deyə o bildirib.